Məlikova Nəcibə Haşım qızı 25 oktyabr 1921-ci ildə Bakının Buzovna kəndində anadan olmuşdur. Elə ilk təhsilini də bu kətdə almışdır. Daha sonralar isə Bakı Teatr Məktəbində təhsilini davam etdirmişdir. Daha sonra öz istəyi ilə Gəncə Dövlət Dram Teatrında işləməyə getmişdi. Burada bir neçə tamaşada çıxış edərək yenidən Bakıya qayıtmış və Azərbaycan Dövlət Teatr İnstitutuna daxil olmuşdur. Hələ texnikumda təhsil aldığı illərdə Milli Dram Teatrının tamaşalarında oynayırdı. Nəcibə Məlikova klassik və çağdaş Azərbaycan dramaturqlarının dünya ədiblərinin komediyalarında rollar oynayırdı. O kimdir müqəssir, küləklər, Vaqif, Billur Sarayda və s. kimi tamaşalarda çıxış etmişdir. Nəcibə xanım teatrla yanaşı kinoda da uğurlu rollar yaratmışdı. Onların arasında Ögey Anada Dilarə, Arşın Mal Alanda Cahan Xala, Əhməd Haradadırda Nərgiz Xala rollarının ifası aktrisanın yaradıcılıq nailiyyətləri kimi çox dəyərlidir. Nəcibə Məlikova məlahətli, emosional, lirik, dramatik aktrisa idi. Aktrisanın yumorunda da həzin və kövrək lirizm üstünlüyü təşkil edirdi. Aktrisa Azərbaycan SSR Əməkdar Artisti və Azərbaycan SSR Xalq Artisti Fəxri adlarına layiq görülmüşdür. Bakıda 27 iyul 1992-ci ildə vəfat edən Nəcibə Məlikova 2-ci Fəxri Xiyabanda dəfn olunmuşdur.